Baş qərargah rəisi Nəcməddin Sadıqovun biznesmen övladları şok məlumatlar və ya hərbdən biznesə addımlanmaş. Meydan TV-nin bu dəfəki araşdırmasında Müdafiə Nazirinin birinci mavini, Silahlı Qüvvələrin Baş qərargah rəisi Nəcməddin Hüseynoğlu Sadıqovun da 3 övladından ikisinin iş adamı olduğu bildirilir. Nəcməddin Sadıqovun biznesmen övladları ilə bağlı Meydan TV-nin apardığı araşdırmanı olduğu kimi təqdim edirik. Magus MMC-ni Hüseyin Sadıqov və Məhəmməd Sadıqov 2009-cu ildə təsis ediblər. Şirkətin ilk idarə edicisi Məhəmməd olub. Hazırda isə şirkətə Sumqayıt şəhər sakini 39 yaşlı Ramil Abdullayev rəhbərliyə edir. Şirkət qeydiyyat ünvanını Yasamal rayonu Azad Mirzəyev ev 10-da dəyişib və indi Azur Plaza iş mərkəzinə köçürüb. Yazıda həmçinin qeyd olunur ki, MSK-nın məlumatına görə qardaşlar və ataları Nəcməddin Sadıqov Azad Mirzəyev ev 250 ünvanında qeydiyyatdadılar. Lakin maraqlıdır ki, hazırda Məhəmməd Sadıqov həm də Bakıda İnşaatçılar prospektindəki 6 nömrəli yaşayış evindəki mənzillərdən birində də rəsmi qeydiyyatdadır. 41 yaşlı Məhəmməd Sadıqovun təsisçilərindən biri olduğu şirkətlərdən biri də Keystone MMC-dir. Bu şirkət 2010-cu ilin oktyabrın 20-sində Kemal Akimovic Akimov və Məhəmməd Sadıqov simvolik nizamnamə kapitalı 100 manat olmaqla Bakıda yaradıblar. Baş ofisi əvvəlcə Kaspiyan Plazada yerləşib, sonra Azur Plazaya köçürülüb. Keystone MMC-nin korporativ internet səhifəsində deyilir ki, o, Azərbaycandan vibrobeton istehsalında ən müasir və təcrübəli şirkətlərdən biridir. Keystone MMC-nin beton blokları istehsalı zavodu Müşviqabad sahil yolunun 6-cı kilometrliyində 2 hektar ərazidə yerləşir. Zavodun tikintisi 2012-ci ildə başa çatıb, istehsal prosesi 1300 kvadrat metrlik qapalı sahədə aparılır. Zavodu Sterling Group MMC inşa edib deyə saytda qeyd olunur. Sterling Group şirkəti 2003-cü ildən fəaliyyət göstərir, bu şirkətin ofisi də Azur Plazadadır. Şirkətə isə Elvan Şxəli oğlu Mirgəliyev rəhbərliyə edir. O, həm də Keystone MMC-nin direktorudur. Şirkətin əvvəlki direktoru Məhəmməd Sadıqovun ortağı 76-cı il təvəllüdlü Kemal Akimovdur. Bu iş adamı 2013-cü ildə Kaliforniyada Amerikan Sterling Group Inc. şirkətini təsis edib. Baş qərargah rəisi Nəcməddin Sadıqovun keçmiş vergilər naziri Fazil Məmmədovla qohumluq münasibətlərində olması oğlu Məhəmmədin bu qurumda vəzifə pillələrində sürətlə yüksəlməsinə səbəb olub. Bakı Şəhər Vergi Departamentinin rəis mavini vəzifəsində işləmiş Məhəmməd Sadıqov 2015-ci ilin noyabrında Vergilər Nazirliyinin müşaviri təyin edilir. Bir il sonra isə Sadıqov bu vəzifədən kənarlaşdırılır. Keçmiş Vergilər Nazirinin mavini Namiq Əliyev həm General Nəcməddin Sadıqovla, həm də öz naziri ilə qudadı. Bu qohumluq münasibətləri Azərbaycan gerçəkliyində biznesə yansımaya bilməzdi. Belə ki, Namiq Əliyevin oğlu Əbdül Əliyev, Nəcməddin Sadıqovun oğlu Hüseyin Sadıqovla birlikdə 2009-cu ilin mayında Almaniyanın Dormagen şəhərində Alsa GmbH şirkətini qeydiyyatdan keçiriblər və daha sonra şirkəti Düsseldorf'da Stadtdor bir ünvanına köçürdüblər. Almaniya və Avropa şirkətlərində iştirak payının alınması və idarə edilməsi məqsədi ilə qurulan şirkətin nizamlama kapitalı 25 min avro olub. Meydan TV-nin əldə etdiyi məlumata görə Hüseyin Sadıqov şirkəti 2011-ci ilin yanvarında tərk edib. Nəcməddin Sadıqovun gəlini Qumru Namiq qızı Sadıqova 2011-ci ildə yaradılan Koregan MMC-nin təsisçisi və direktorudur. Bu şirkəti hazırda isə Aylik Fəxrəddin oğlu Həsənov rəhbərliyə edir. O, həm də 34 Hokey Federasiyasının stadion kompleksinin direktorudur. Fazil Məmmədov Azərbaycan 34 Hokey Federasiyasının isə prezidenti. Koregon MMC-nin ofisi Ata Holding Şirkətlər Qrupuna məxsus iş mərkəzində Bakı şəhəri Süleyman Rüstəm ev 9 ünvanında yerləşir. Xəzər Hərbi Tədqiqat İnstitutunun rəhbəri Cəsur Məmmədov isə bütün bunları Azərbaycanın talan edilən müdafiə büdcəsi adlandırır.